bir reportajımız var. Yeni binalar tikilir, insanlar gedirlər, alırlar bir ümidlə istifadə edəcəklərini düşünürlər. Amma bina tikilir, təhvil verilir, haçarı verirlər ki, gir, təmir elə, yaşa, istilik olmur. İstilik işləmir, bir qazanxana problemi olur. Yaxşı, bunun həlli o qədər mi çətindir? O ümumi bir qazanxananın hazırlanması, bina tikənlərə niyə sərf eləmir? Yəni, bina tikəndə ya da bunu niyə düşünmürlər? Ya da belə məcburiyyətlər niyə qoyulmur? Bu suallara cavab axtardıq. Reportaj izləyə ardınca da telefon bağlantımız olacaq. Elə suallarınıza canlı yayın vasitəsilə cavab tapacaqsınız. Evdə də ki, qızdıra bilmədin heç. Bunun sizin bir balıcı tatı içərədə qalmaq yarısı. Belə olmalıdır. Köksü içəri hər şey olmalıdır. Tikinti tikirsə o təhlü bir əndə hər şey hazır verməlidir. Yeni tikilən binalardan ev alan əksər sakinlər oxşar problemlə üzləşirlər. Yüksək məbləğdə pul verir, böyük vədlər qarşılığında ev alır, amma illər keçir, öz evində rahat qızına bilmir. Şifahi verilən sözlərə müştərilər inanırlar və o şifahi verilən sözlər də 80% yerinə yetirilmir. Ev alarkən MTK ilə bağlanan müqavilə diqqətlə incələnməlidir və orada qarşılıqlı şərtlər qoyulmalıdır. Yəni, sabahları mənim qaz verilməsə, bu müddətdən sonra hər gecikən vaxt üçün mən müəyyən bir miqdar cərimə tələb eləyəcəm. Sayğacların quraşdırılması, qiyməti, yəni o MTK-lar baha başa gəldiyinə görə çox vaxt onlar bunun heç xərcini çəkməmək üçün bu məsələni saxlayırlar ki, yəni ev sahibləri bunu özləri həll edirlər, yəni gələcəkdə. Sakinlər də bunu edə bilmədikdə vəziyyət gəlizləşir. Ekspertlər vəziyyətdən çıxış yolu kimi yeni tikilən çox mərtəbəli binalarda qazanxananın olmasını vacib sayır. Çox mənzilli binalarda mərkəzi sistemi olmalıdır. Yəni qaz olmasa belə binada, aşağıda qazanxana sistemi labüddü olmalıdır. Bu isə qarşı tərəfi qani etmir. Çünki belə olan halda qazanxanaya verilən təbii qaza görə sakinlər limitli istifadə imkanlarından yararlana bilmirlər. Yəni 2200 kub metrə qədər olan limitdən binada yaşayan sakinlər istifadə edə bilmirlər. Hüquqi şəxs kimi müqavilə bağladığımıza görə bizə o limit verilmir. Azəriqaz İstehsalat Birliyinin mətbuat katibi Ceyhun Səfərov deyir ki, qazanxanalar qeyri-əhali kateqoriyasına aid olduğuna görə belə yerlərə verilən qazın hər kub metrinə görə ödəniş 20 qəpikdən hesablanır. Əgər vətəndaşın özü öz mənzilində qazı öz şəxsi məqsədlər üçün istifadə etmək istəyirsə, o halda ona ayrıca fərdi sayğac quraşdırılır və sayğac əsasında hər bir əhali qrupunun olan abonent üçün nəzərdə tutulan illik 2200 kub metrlik güzəşli imtiyazlı limitdən istifadə edə bilər hər kub metrinə 10 qəpikdən ödəməklə. Qeyri-yaşayış sahəsinə aid olsa da burada müəyyən güzəştlər nəzərə alınmalıdır. Bəzi binalar var, burada mərkəzi istilik sisteminin aylıq haqqı 120, 130, 170, bəzən 200 manata gedir çıxır. Elə bir tarif sistemi qoyulmalıdır ki, əhalinin binada yaşayan az təminatlı hissəsi də yararlana bilsin. Ekspertlər gələcəkdə xoşa gəlməz hallarla qarşılaşmamaq üçün sakinlərə ev alarkən diqqətli olmağı tövsiyə edir. Əksər hallarda yeni tikilən çox mərtəbəli binalar istismara qəbul edilmədiyindən onlara qarşı hansısa tələb irəli sürmək mümkün olmur. Ona görə də şərti ev alanda kəsmək lazımdır ki, sonra gec olmasın.